Bir daha yaxşı alqışlayaq o meyxananı, qızışdıraq onu. Yaşa, əla. Canavarsız, canavar. Ay içkidə ismin süz atam sayla boğaz yaşlıyun. Söhbətə biz başlamış, süzlə durun başlıyun. Bir daha durun moşlu ürəklə bizi alqışlayın. Bir daha durun moşlu ürəklə bizi alqışlayın. Tab gətirən şairə fitfaların əlasıdır. Tükülədə toy məclisi əlaların əlasıdır. Tab gətirən şairə fitfaların əlasıdır. Tükülədə toy məclisi əlaların əlasıdır. Tükülədə toy məclisi əlaların əlasıdır. Tab gətirən şairə fitfaların əlasıdır. Gəlir özümüzü bir qoşaq dastana rəvayətə. Gəlirdi özümüzü qoşaq dastana rəvayətə. Söz ola bilməz Allaha olan bir məhəbbətə. İnşallah gedərik Ərbeyinə ziyarətə. Hüseynə məhəbbət sevdaların əlasıdır. Hüseynə məhəbbət sevdaların əlasıdır. Hamı bilir təqdirə layiq çıxacaqdır sözüm. İstəyərəm sən ətə az yaşda düşübdür izim. Mən demişəm sən ətə az yaşda düzübdür dizim. Başva dönüm meyxana söz sən etimizdir bizim. Bu elə bir dənə dünyadır dünyaların əlasıdır. Bu elə bir dənə dünyadır dünyaların əlasıdır. Əhli dansa məcər bir ki dansı iləm bə. Məğri dallar dalıyım. Meyxanədə onsuz. Yallah, yarılamısan şey, yallah, yallah rıfa. Masallı patteşkası fitvaların əlasıdır. Öyley meyze ol. Sana gel bir ki falsı giyem ben. Məxili dallar tanıyır sözünün altı giyem ben. Kəbədə dünyaya gələn kişinin aşı giyem ben. Məncə o sir sirri müəmmaların əlasıdır. Məncə o sir sirri müəmmaların əlasıdır. Qəlbimizə eşqi qoyan həzrəti mövla qoyur. Qəlbimizə eşqi qoyan həzrəti mövla qoyur. Kəbləyi hər vaxtı üzə bir nəsə məna qoyur. Çox kişilər öz qızının ismini Zəhra qoyur. Amma bilən həzrəti Zəhra, amma Zəhraların əlasıdır. Həzrəti Zəhra, amma Zəhraların əlasıdır. Şahin olur meyxanada maraqlı söhbət eləsin. Cəmi xiridar əhlinə sözü ilə rəzzət eləsin. Bizim masalını Məhmədə ilahi rəhmət eləsin. Kriminalda attığı imzaların əlasıdır. Kriminalda attığı imzaların əlasıdır. Hüseyin deyir məndə qalıysan eliyim mərhələ. Fitfo velün təbim gəlib zərzələdür zərzələ. Masallıda meyxananı xoşlamırlar elə belə. Bizə elə misradı ki misraların əlasıdır. Bizə elə misradı ki misraların əlasıdır. Bir gün əli yat deyir öz yerinə peyəmbər yatır. Dursa da bir zərbəyə min ləşkəri kafər yatır. Dursa da bir zərbəyə min ləşkəri kafər yatır. Orada bilirsən necə mirvarı nə qohər yatır. Həzrət Əli sinəsi dəryaların əlasıdır. Həzrət Əli sinəsi dəryaların əlasıdır. Meyxananın göstəririk ən alik gələcəyini. Meyxananın göstəririk ən alik gələcəyini. Biz bilirik bu dostların arzularını diləyini. Biz bilirik bu dostların arzularını diləyini. Bugünə qədər qırmamışıq bir nəfərin ürəyini. Qəlb quru əşyadırsa əşyaların əlasıdır. Qəlb quru əşyadırsa əşyadır. Ərkanlı da meydanda gözləyirəm mən. Meyxanıya qalsa əgər inci sözləyirəm mən. Xırdala mənasını mənaların əlasıdır. Xırdala mənasını mənaların əlasıdır. Məclisi meydan eləyib, öz sözümlə xiridar əhlini də heyran eləyib. Məni dəvət ediblər ki, bunları peşman eləyib. Qan dolu meydandır bu qovqaların əlasıdır. Qan dolu meydandır bu qovqaların əlasıdır. Hamı görüm əbəlfəsin Hüseynə sədaqətin. Kim onları sevər Allah da verər səadətin. Allah hamıya qismət etsin oran ziyarətin. Hamıya qismət görək Kərbəlanın ziyarətin. Kərbəla çöllərin və səhraların əlasıdır. Kərbəla çöllərin və səhraların əlasıdır. Ramazan sədası həmşə gəlsin. Ay görüm evlərdə Quran sədası həmşə gəlsin. Tükrədən inşallah azan sədası həmşə gəlsin. Nəğmələrin yaxşısı ifaların əlasıdır. Nəğmələrin yaxşısı ifaların əlasıdır. Sən getirən şairə fitfaların əlasıdır. Sən durub meyxanada fəlsəfə möcüz dedin. Kərbəlayı məylə durub burada üzbəcüz dedin. Sən Əli haqqında bayaq yaxşı kəlam düz dedin. Həzrət Əli təqvası təqvaların əlasıdır. Həzrət Əli təqvası təqvaların əlasıdır. Çox da yatıb mürgüləməklə döyür. Meyxananın nurunu boş-boş siləməklə döyür. Sözlə xiridarları sirab eləməklə döyür. Mənim ağamın qardaşı səhqaların əlasıdır. Mənim ağamın qardaşı səhqaların əlasıdır. Masallı patteşkası fitvaların əlasıdır. Meyxanada qayda və qanunlar hamısı gözəldir. Şehrə qəzələ həyatda vurğunlar hamısı gözəldir. Musiqi var, muğam vardır, bunlar hamısı gözəldir. Bir də azam var, amma ifaların əlasıdır. Bir də azam var, amma ifaların əlasıdır. Hey dostudur ki, dostuna dar günündən təbər verir. Arsızın alqışlarımız hamımıza hünər verir. Şairlər söz deyir, xiridarlar dəyər verir.
Meyxana zənnimcə tamaşaların əlasıdır. Meyxana zənnimcə tamaşaların əlasıdır. Düz danışan düz meyxana içməyəcək yaddaşım. Bilən bilir meyxana uğrunda ağarmış başım. Meyxananı bir ev kimi təsvir edək qardaşım. Maşdağa inşası da inşaların əlasıdır. Maşdağa inşası da inşaların əlasıdır. Düz danışan düz yaşayar, əyriyə qatmaz düzü. Şiyələrin var nə qədər mində Quran hafizi. Şiyələrin var elə millərlə Quran hafizi. Ya Əli zikr eləyirəm, mənə deyirlər rafizi. Ya Əli aşiqlər üçün yağların əlasıdır. Ya Əli aşiqlər üçün yağların əlasıdır. Qaldısa inşaya, əgər burada məsid görmüşsən. Başlayıb əvvəl döyüş əsnası iqid görmüşsən. Sən də yatıb bir gecə röyada şəhid görmüşsən. Yəqin o ömründəki röyaların əlasıdır. Yəqin o ömründəki röyaların əlasıdır. Əgər sənə meydanda demək üçün damacal verim mən. Gəl qala tellər və bugün əllə sığal verim mən. Dini deyirsənsə sənə sadə sual verim mən. Dini deyirsənsə əgər sadə sual verim mən. Hansı övliyadı övliyaların əlasıdır? Hansı övliyadı övliyaların əlasıdır? Başlamışsınız meyxanaya yanlışınız yox sizin. Bahar zaman gələn zamandan qışınız yox sizin. Qona qalanda mənim qədər alqışınız yox sizin. Qona qalanda mənim qədər alqışınız yox sizin. Mən olduğum meyxana fit bağlalın əlasıdır. Biz də gözləyirik biraz məhalımız gəlib bizim. Asta-asta başlamışıq davamız gəlib bizim. O günü görək ki, 12-ci imamımız gəlib bizim. Sonuncu icradı, o icraların əlasıdır. Sonuncu icradı, o icraların əlasıdır. Bir gün əmim gəlsə, gər mürdəyə əhya gəlib. Övlüyə həq dostu düşüb, tarixə mövla gəlib. Övlüyə həq dostu düşüb, yaddaşa mövla gəlib. Övlüyə həq dostu düşüb, yaddaşa mövla qalıb. Övlüyə həq dostu düşüb, yaddaşa mövla qalıb. Həzrət Əli aşıq olub, eşqidə tənha qalıb. İndi də aşıqləri tənhaların əlasıdır. İndi də aşıqləri tənhaların əlasıdır. Məsəlidə həmməşə var meyxananın qırğını. Görək kimin təbində vardır bu səli daşqını. Meyxana öyrənmək istə söz oxuyun aydını. O kişi də gəlsində əlif bağların əlasıdır. O kişi də gəlsində əlif bağların əlasıdır. Mən deyirəm fikrimi oradan xiridar əl çalır. Yaxşı dinlən meyxana sənət mənə səndən qalır. Yaxşı dinlən meyxana sənət mənə səndən qalır. Sözlə imarət qururam mən xiridar zövq alır. Bura elə dərindir ki dəryaların əlasıdır. Bura elə dərindir ki dəryaların əlasıdır. Canımda qurbandı mənim yaxşı olan qərdəşə. Mən bələdəm deyəm də meyxanəni azərkəşə. Mən başa düşən xiridar üçün deyirəm həmməşə. Kim başa düşmürsə müxəvvaların əlasıdır. Kim başa düşmürsə müxəvvaların əlasıdır. Şiyələrin Hüseyni var, Həzrəti Əbbası var. Söylə ginən hansı bir ruhun belə mövlası var. Eşqin Əli eşqi deyildir sənə mənası var. Ya Əli kim səsləsə aləmdə təmənnası var. O elə təmənnadı təmənnaların əlasıdır. O elə təmənnadı təmənnaların əlasıdır. Ey rəhmət oxuyub al əlinin qəni-qəni ustadına. Çünki ustadı səbəbkardır onun ustadına. Qurban olum mən ana, qurban olum mən ananın ana adına. Qurban olum, ey qurban olum həm anaya, həm ananın adına. Qurban olum həm anaya, həm ananın adına. Züleyxaların və Leylaların əlasıdır. Züleyxaların həm Leylaların əlasıdır. Sən gətirən şairə Şair odur meyxanada həmşə qalıbdur İzi deyən bir daha pünhana tap Tırdalıyım möcüzü Görürsən ki heycaya heç bölünməyir dost sözü O elə bir daha heycadı heycaların əlasıdır O elə bir daha heycadı heycaların əlasıdır Mən didiklərimi çalış saxla həmşə yadda Elə deyərəm meyxananı qalmaram ehtiyatda Yetimlərin ümidi olub Həzrət Əli həyatda O sınıq ürəklərimizə bərpaların əlasıdır O sınıq ürəklərimizə bərpaların əlasıdır Əli deyən vardı bunun sınaqda həm xanəsi Məhləcə deyir cəfərin məclisi toyxanəsi Ond ola Allaha ki bu kamran meyxanəsi Bomba deyə bombadır bombaların əlasıdır Bomba deyə bombadır bombaların əlasıdır Məclisi meydanda sözü söyləmişəm düzlə mən Həmmişə patteşkə vermişəm rəqibin sözlə mən Hər səhər oyanan kimi baxıram anamın üzlə mən Mənə görə dünyada bu... Mənə görə dünyada tamaşaların əlasıdır Mənə görə dünyada tamaşaların əlasıdır Eşqi ürəklə gəzələr gözlənilir cahanda Eşqi ürəklə gəzələr gözlənilir cahanda Köhnələr gedib təzələr gözlənilir cahanda Hələ nə qədər möcüzələr gözlənilir cahanda Kəbənin övladısa peydaların əlasıdır
yaradı. Kəbənin övladısa peydaların əlasıdır. Ey Allah, nəsə öyrənmirsən, öyrədirsən. Sənə fikirləşirsən ki, rəqibi incidirsən. Möş uyanandan sonra hər gün tamaşa edirsən. Sün ananın gülüzü simaların əlasıdır. Sün ananın gülüzü simaların əlasıdır. Ey adım əlidir, çünki adımdan mənə örnək qalıb. Ta ki uşaqlığımdan o adıma istey qalıb. Ta ki uşaqlığımdan o adıma istey qalıb. Ağam Əli ömrü boyu haqqı deyib tək qalıb. Hər nə qədər tək qala tənhaların əlasıdır. Hər nə qədər tək qala tənhaların əlasıdır. Baxmacından çox belə fikir etdi zahan keş bucun. Əlini açıb Allaha şükür etdi zahan keş bucun. Kəbənin övladını zikr etdi zahan keş bucun. Mehdi yuvaladır o valaların əlasıdır. Mehdi yuvaladır o valaların əlasıdır. Həmən yeri bir yerə bənzər tikib. Sən elə bilmə, həmən yeri bir yerə bənzər tikib. O da elə İslamın üstündəki rəhbər tikib. Qaldı ki, o Kəbəyə İsmail peyəmbər tikib. O elə bir daha bənnadır, bənnaların əlasıdır. O elə bir daha bənnadır, bənnaların əlasıdır. Hey, gəliydi insan, qərdəşim ki, düz olsun əli. Gəliydi insan, həyatda yaşanmasın əngəli. Gəliydi insanın həyatda olmasın əngəli. Kim əlini sevirsə, odur hələ mükəmməli. Mənim adım Bala Əli deyil, mənim adım Bala Əli. Əli o qədər ucadır, balaların əlasıdır. Əli o qədər ucadır, balaların əlasıdır. Bala Əlinin söz deməyə yaxşı gəlib iştahı. Lazım olar sözlə açarlar sənə seyrangahı. Həzrət Əlinin üzünə baxan sanki görüb Allahı. Bunu deməyə madısa, əmmaların əlasıdır. Bunu deməyə madısa, əmmaların əlasıdır. Bu sən deyən dərə misraların əlasıdır. Masallı fatəşqası fitvaların əlasıdır. Buradakı bir zümrəyə bir zümrə bərabər gələr. Əmrimiz inşallah sizin əmrə bərabər gələr. Üç gecə əhya verib üç ömrə bərabər gələr. Üç gecə əhya verib üç ömrə bərabər gələr. Amma günahsız gecə əhyaların əlasıdır. Amma günahsız gecə əhyaların əlasıdır. Kimsə hələ görməyib bu sınaqda gülməli məni. Yaxşı bilir şeiriyyatın laf belə əvvəli məni. Ey ilahi, Hüseyin eşqi ilə elə dəli məni. Rüsva olmaq aşıqa rüsvaların əlasıdır. Aşıqı rüsva elə rüsvaların əlasıdır. Mikrofonu düzətmə düz, heç eybi yox. Masallı patəşqası fitvaların əlasıdır. Masallı patəşqası fitvaların əlasıdır. Aslanı olub elmidə dərya Əli. Allahın aslanı olub elmidə dərya Əli. Sadıq olub cümlə müsəlmanlara mövla Əli. İki dənə insan sevirəm, Həzrəti Zəhra Əli. O biri Adəm, biri Həvvaların əlasıdır. O biri Adəm, biri Həvvaların əlasıdır. Masallı patəşqası fitvaların əlasıdır. Masallı patəşqası fitvaların əlasıdır. Söz bilən insanlar ilə ki, diyanıb üz-üzə Kəbənin övladının haqqında dedim möcüzə. Mən bir ədalət günəşindən danışırdım sizə. Ərşin üzərində təcəllaların əlasıdır. Ərşin üzərində təcəllaların əlasıdır. Bir qulaq meyxanada xırdalandı şairə. Bu günləri qonaq gəlib masallıya tədbirə. Bu günləri qonaq gəlib masallıya tədbirə. Atası olub ondan bir daha təsbih qalıb şairə. Atası ölüb ondan bir daha təsbih qalıb şairə. Sən ona əşya demə, əşyaların əlasıdır. Sən ona əşya demə, əşyaların əlasıdır. Hər düşməni ki, kərbi bəladır bu saat qorxudan. Göydə mələklər bəşərə ərz eləyibdir utan. Üç yaşı olmuşdu tamam, üç gecə əhya tutan. İsti qum üstündə rüqəyyaların əlasıdır. İsti qum üstündə rüqəyyaların əlasıdır. Fərq eləmir məclisimiz ya belədir ya elə. Təb sənə gəldikdə həzin zümzümə ifa elə. Qul kimi Allahın əmirlərini ged icra elə. Çünki bu icrasıya icraların əlasıdır. Çünki bu icrasıya icraların əlasıdır. Bir nəfər insan deyə bilməz birini pisləri. Dara düşən vaxt elə Allahı baxıb səsləri. Dara düşən vaxt elə Allahı tutub səsləri. Biz Əli ismin çəkərək haqqı tapan kəsləri. Rahü hidayət bizə məcraların əlasıdır. Rahü hidayət bizə məcraların əlasıdır. Tək qoymayıb
ağları. Biz bilirik kimdir o əlaların əlaları. Yusuf'un eşki ilə Züleyhaları. Yusuf'un eşki necə məst etdi Züleyhaları. Bülbül şeyda gülür ənaların əlasıdır. Bülbül şeyda gülür ənaların əlasıdır. Masallı fitvası fitvaların əlasıdır. Əla, çox sağ olun. Pünhan, sağ olun. Biraz düşündürdün bizi.